Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə Abşeron rayon Masazır qəsəbəsində avtobus dayanacağından 30 metr aralıqda yerləşən belə bir möhtəşəm 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi ilə tanış etmək istəyirəm. Keçək siz də evin həyəti ilə tanış edin. Gördüyünüz kimi evin həyətinə rahatlıqla 2-3 maşın daxil ola bilər. Kommunallar hamısı öz faydasındadır. Qazdır, sudur, işıqdır. Gördüyünüz kimi su xətti hazırdır, sarğısı da qoyulur. Və əlavə olaraq qaz xətti mətbəxə gördüyünüz kimi daxil olur və kombi sistemi də demək olar hazırdır. Evimizin zirzəmi hissəsi evimiz yüksək bir ərazidə yerləşir, nəmişliklə söhbət gedə bilməz. Əvvəla evin ən üstün cəhətlərindən biri də odur ki, ara supermarketdir, məktəbdir, bağçadır, poliklinikadır, evin tam yaxınlarında yerləşir. Evimizin şöbəmiz bəradırsa. Və keçək sizi evimizin içərisi ilə tanış edək. Gördüyünüz kimi. Haydardan içəri daxil olduqda solda ikinci mərtəbəyə qalxan pilləkən və pilləkənin altında belə bir klozet var, gördüyünüz kimi. Evimizdə son təmir işləri bugün bitirdi, yəni evimiz satışa bugün çıxarılıqdır. Tam təmirli təhvil verilir. Sağda isə gördüyünüz kimi belə geniş mətbəx. Və gördüyünüz kimi qaz xəttində bir baş olaraq mərtəbəsi daxil olur və pəncərə evimizin ön hissəsinə baxır. Geniş qapısı ilə üz verilir. Belə geniş qonaq otağı gördüyünüz kimi qonaq otağımızın altının önündə 25 kvadratdır. Və birinci mərtəbədə yerləşən sanitar qovşaq. Elimiz çox bir münasib təşkil olunur həqiqətən. Qalxaq sizi ikinci mərtəbə ilə tanış edin. İkinci mərtəbədə 3 yotaq otağı və yenə bir sanitar qovşaq yerləşir. Görün, ikinci mərtəbəyə daxil olduqda sağda balkona çıxış yeri, gördüyünüz kimi solda isə 3 yotaq otağı və həmçinin bir sanitar qovşaq. İkinci mərtəbədə yerləşən yotaq otaqlarının biri. Və bu yataq otağımızın da pəncərəsi gördüyünüz kimi evimizin ön hissəsinə baxar. Və digər yataq otaqları. Gördüyünüz kimi daha bir belə geniş yataq otaqları. Və sonda üçüncü yataq otağımız. Və qeyrinci mərtəbə arası monolit betondur. İkinci mərtəbədə də yerləşən belə geniş sanitar qovşaq. Evimiz haqqında ümumi məlumatı sizə verəyim. Evimiz Abşeron rayon Masazır qəsəbəsi avtobus dayanacağından 30 metr aralıqda yerləşir. Evimiz 2 mərtəbə, 4 otaq, mərtəbə arası monolit betondur. Evimizin staf qiyməti 75 min manatdır. Ətraflı məlumat üçün solda yerləşən nömrəmlə əlaqə saxlaya bilərsiniz.